kışta da su bismillah. Para çeksin şey mi? Uyda ne kadar darı. Şu darlar göndereceğim böyle bunu alırsın. Yürümen git. Yok ayakkabı bir şey yok derdim. Şeylerin ona göre küçük bunlar nispeten şeyçir ve insanlara hücuma keçi vurmur. Özünü müdafiye etmek nispeten zayıflayır ve arıcı da başlayır burada işlemeye. Ayaka bilirsen bana ne maraqlıdır. Bu ana arı hakkında bayağı danıştı az önce. Evet diyeceğim. Bu arının peteği değil. Var yemi. Bu üzerindeki de ki arılara gene düşür. Gene düşür öldürmesin diye. Bu adı, lenti koyuram. Gene hastalığı olur. Bu hastalığı olmasın diye. Hastalıktan koruyor. Koruyor. Bəs bal harasındadır? Bal hanı? Bal budur, göstermirəm. Balın qaymağı budur, bax bunun üzünü. Üzünü qaymaqlayır ki, şah hazır eləyir. Üzü artıq hazır olanda qaymaqlayır, hə? Hazır eləyir. Üzünü belə sıyırırsan, tə bal üzünü qoyursun. Bu deyir, bax, belə göstərir, çıldayır mı orada? Balı doğru. Ranka doğru. Hala bir hiç ne eləmədiyim, ne sürece hiç ne eləmədiyim. Qaymaq odur bak. Bəs şimdi burada eşdiyimə görə bu boyda ramkada, bu boyda bir arıların içində cəmi bircə dənə ana arı var. Hə, bilirəm mən onu. Bilirəm onu. Hər qutuda bir ana arı var. Yəni ana arı da onları kontrol eləmədi. Ana arı niyə görə bir dənədir? Çünkü onların aile başçısı arılarda bir tane olur. Qalan ne kadar arılar var, onların bütün iş sistemini hemen ana arı təşkil edir. O da bak, burada da qurt koyuf. Yox, qurt koyuf. Qurt yani ki yeni arı çıxacak. Yeni arı çıxmaq için. Maşallah. Yazıqlar indi. Yuxularından oyandı. Ana arı yani bir dənə olur. Hamısı ana arıya itaat eləyir. Bəli, hamısı bunun qulluğundadır. Aşağıya vuruşum. Bom. Var ya, ana arıya harman. Kapağı. Kapağı. Ya. Burada hamısı çıxdılar. Bir neçə gün öncə prezidentimizin ailəsiyle Mehriban xanımla Kəlbəcərə səfər var idi. Onlar da arı çəkib gəlmişdilər. Çox maraqlıdır, həqiqətən də hər kəs üçün çox maraqlıdır. Ayaqa, Göyçə mahalında yaşayanda arı saxlayırdınız? Saxlayırdınız. Devlətimiz sağ olsun. Arıçılığa böyük fikir verir. Arıçılığa subsidiya ayırır. Ona görə arıçılıq indi Azərbaycanda yaxşı inkişaf edir. Bir de deyəsən bir kutuda 40 mindən çox işçi arı olur. Təxmini 10 min, 30, 10 mindən 40 minə qədər. Ay bir, mən də bir də onlar. Bir də bayaq erkək arı haqqında danışdı. Erkək arının bunlar, bu arılar faiz olanda, qida azalanda erkək arıları ləğv edirlər. İşçi arılar. Kalan ekseriyyeti burada kalanlar işçi arılar. Şimdi faiz olduğuna göre bunlarda erkek arı kaldı. Yok. Azdır. Azdır. Bunlar öldürürler erkek arı. Erkek arını işçi arılar öldürürler. Evet. Ləğv eləyirlər. Çünkü onlar artık içeride gelince qida ile məşğul olur. Erkek arının rolu neydi ki ayada? Erkek arının rolu arıçılıqda daxildə nə qədər ki dezinfeksiya işləri var, hamısını erkək arılar görür. Ondan sonra o bir arıların yani yerləşdirir. Dədimlər, rampanın hörülməsində iştirak edirlər. Belə-belə iştirak edib, faiz olanda onları ləğv edirlər. Qayalı şiçarlar qalır. Şiçarların özləri də iş vaxtı 20 gün. Təxmini 20-25 günə qədər yaşaya bilir, yaşayır.
Kalan vakitleri onlar da elave öldükten sonra yerine ayrı arılar. Anarını hardan tapıram ki size göstereyim anarını. İndi bu bohta arının içinde minlerden arının içinden bir tane ana arı. Bir tane arı, anarı bunlardan büyük olur. Bakın kim görür. Arka size biraz olur. Ona bakın. Göre de ben taptım deyiz. Taptın? Kim taptı? Burada var idi. Var idi burada. Biraz ah, biraz yok, biraz arkası uzun soğuyor. Ana arı ramkanın içinde durur da gitmir ayağa. Gitmir içeriye. Yalnız bir de... ne gülüşür bir de. Ayağa ben sen bayağı danıştın. Keşişçi arılar. İki, bu bir ramkada iki cedene keşişçi arı olur. Şey yok, o ağızda bir neçe arılar keşişçi rolünü oynuyor. Yani gelenler, başka geçtiğin gelen arıları hissedir. Onun iyisinden ya hissedir, bırakmır yeşiye. Başka arı yeşiye niye gelir ki? Herhalde gelir ki onların bağını aparsın, yemin aparsın. Çok meraklıdır hakikaten de. Hatta yaradana çok şükür olsun. Bunu necə eyni santimetrede, eyni millimetrede tokuyurlar ayağa? Evet, bak şimdi burası maraqlı orasıdır ki bunun bu tokuduğu şanların yuvaları hamısı eyni ölçüde. Ha bak eyni ölçüde. Böyle bakırsan bu şanların hamısına bak. Neter hamısı eyni ölçüde uğraştırırlar. Bunun orta hissesinde eləcə bir şan alırıq. Şanı bir nəhlinlə düzəldik, koyduktan sonra bu iki yüzünü de arılar tokuyur. Özlerine yuva tokuyur. Sonra yem hazırlayır. Her iki tərəfdə elə baravar tokuyur. Ayağa, hansı ilin hansı vaxtlarında bal götürürsünüz? Bunları en çok iyun ayı, yaz vaxtları. May ayından sonra, çiçek açandan sonra bunlar en çok çiçek. Tozunu daşıyır, çiçek tozuna beraber. Aga, o, bu devre bir tarafta. Evet, bal da getirirler. Bir dakika, şey danışır değil hala. Koyun danışır tersi sonra. Nerede? Yok, burada yok. He. Ben hemen demeli may ayında. He, may ayında çiçek açanda bunlar en çok çiçeğin tozundan getirirler, hazırlık görürler. O çiçek tozundan da balı kaçıştırıp ramka. Ramkanın o şanları tokuyorlar. Aha. Ve sonra tokunan şana da bal yığırlar. Artık sesini özlerine gıda kimi tokuyorlar. Ve kışa geldik de kışta da özleri için ramkaları böyle hörürler. Üç hissesini böyle görürsen bu zatları. Böyle hissesini örtürler. Kışa hazırlık. Kış vakti de istifade edilirler. Balın gelimi en çok iyun ayından var da yerler. Bazı yerlerde gec olur. Bazı yerlerde ilin evvelinden başlayır. Ona göre de o bal getiren mametler olur. İyun ayı, ondan sonra iyul ayında en çok olur. Yaz balı değiller. Bir de ki yayda esas bal. En yakışı bal hansı ayların balı? Yaz balı. Yok, ikinci, ikinci mevsimde, ikinci defa süzdükte onda hiçbir katışacak olmuyor. Ona göre o ballar en yakışı olur. İyul ayında. Bəs bax, mənə çox maraqlıdır ki, bəzən olur ki, bal qırmızı olur, bəzən ağ olur, bəzən sarı, şüşə kimi olur birdən. Balların düşdüyü mühitləndir. Yəni, hansı sahədə arı qoysan, bu sahənin mühitindən asılıdır. Bir də təbiətdə quraqlıq, yağarlıq olanda balda müəyyən rənglər olur. Balı üçün sahəsinə görə, məsələn, aran balı deyirlər, dağ balı deyirlər. Dağ balı aran balına nisbətən bir rəngi açıq olur. Açıq olur, amma aran balları biraz tünd olur. Balın rəngi olmaz. Məsələn, acizə günəbaxanıza da qoyduqda balın rəngi sarı olur. O baxır nədən gətirir? Şirəni nədən yığır? O yığdığı balı hansı
çiçeklerden gelir. O çiçeğe göre denir. Mesela diyelim de güne bakanda balın rengi sapsarı olur. Sarı. Bu ana arı bizi görüp kaçıyor. Yani minlerle minlerle burada arılar var. Onun için de ana arını tapmak hakikaten de çok çetin meseledir. Demek arı insanın üstüne hücuma çekende gerek sessizce durasın, tərpənmədən. Sessiz durasa? Hərəkətsiz. Hələ indiyə qədər ləfafəti sançdı, aqamı sançdı, hələ məni sançmıyıb. Məni də. Hələ manı da sançmıyıb. Bir dəfə görmüşdüm ayaqa, qışda püymüşdün. Niyə görə püyürdüz ki? İsti olsun da. Ya Allah. Maşallah. Başqa bir... Başka bir yaşaya bakmak gerek. Burada hala yatırlar. Uyadırıq, bağışlayın. Burada çıkmayıblar. Çiçek dalınca gitme yok. İndi en çok bunların bir zadı olur ki üzüm var. Üzümle çekirler. Maşallah kapıda geçenek üzüm var. Meyveler var. Meyvelerden. Alma, armut. Burada bak getirdiği zatlar şireler budu görünür. Maşallah. Doldurulub. Xeyli. Bunlar elə bil bu kutuya nisbətən aktiv deyillər. Fəal deyillər. İndi biri çıxacaq ki. Bu da onların yemidir kış üçün. Kış ağzını hördüklər. Hə, hördükləri hissə yemidir. İndi arı məhsulları arıdan alırlar en çox. Baldan istifadə edirlər. Arı mumu deyirlər, bərə mumu. Mumla mədə bağırsaq xəstəliyi üçün istifadə olunur. Mum bu, bunlar hə? Ayaqa? Yox, mum orada o arının ağız səsində arı gedib gəldiysə onun üstünə keçəndə onun ayağını dezinfeksiya edir. Elə bir zatdan toxuyurlar ki, bu dezinfeksiya edir. O, bərəm onunla götürürlər. Hı-hı. Və çox həkimlər də onu deyir ki, bir arı mumu tap gətir. Arı mumu bir yeşikdə nə qədər olur təxminən? Az olur təxminən. 50 qram. 50 qram. Az olur. Sonra arı məhsullarından alırlar arı südü. Onun da ən çox müalicəvi əhəmiyyəti var. Yenə də insanlar onu müalicə üçün istifadə edirlər. Arı südü almaq da biraz. O da çətinliyinə zat gəlir, arıçılar alır. İndi onu gərək əslində həqiqi arı südü olur. Arı südünü o vaxt alırlar ki, ana arı əmcəyi deyilir də, qoyulur. O ana arının bir həftəliyi, iki həftəliyində onu çıxarır, şifrisindən o arı süt kimi olur. O süt kimi olandan çəkilir, qırıq. İndi ayaqa təsəvvür edilmiş mi? Sonra arı zəhəri. Arı zəhəri, bax o adam vurduğu şişirdi hə. O da oradan alınır. Arı zəhəri də müalicəvi əhəmiyyəti var insanlar üçün. O belə bu məhsullardan istifadə olunur arıdan. İnsanlar qırıqçı məhsullardan arı məhsullarına istifadə edilir. Gördü. Yəni, bunu hazırlayıb, bu hissədə hələ onların balaları var, çıxmayıb, bu çıxacaq. Demək, bu ağzı örtülü hissələr onların qış yeməkləridir. Qış yeməkdir, hə. Tünt rəhlə olanlar qış yeməkdir, açıq rəhlə olan hissələr isə balalar var, hə? Bu tərəfə də baxın. Bu deyə, bunlar qoyurlar, buna da istifadə, baldan da istifadə edirlər, ağzını örtənə qədər. Bax, ağzını bağlayıblar ki, özləri qışda istifadə eləsinlər. Görün, necə Allah Taala bir möcüzəvi bir yaratdığı canlılardır ki, arılar. Onların da öz dezinfeksiya qaydaları var. Çox maraqlıdır. Demək, çıxdılar arı çiçək dalınca, qaydanda ayaqlarını dezinfeksiya edib keçirlər içəri. Hədə, orada qoyulan mum. Dezinfeksiya edicidir adam malik, xasiyyə. Oradan keçəndə ayaqlar üstünə deyir, yəni onu xəstəlik gətirməsin, dezinfeksiya olunur arının ayaqlarında. Həmən bundan da insanlar da müalicə üçün istifadə edirlər.
Menden ara bir gelişliyorlar. Diyorum, ne işsiniz? Diğer hekim deyir ki, beləm umaliyyat tap getir. Bunu da spirtlə hazırlayıb, müəyyən zatlarla, maye ile hazırlayıb, mədə xəstəliklərinə, göt xəstə, yollarının xəstəliklərinə zaten deyirlər bir yerdir ki. Ayaqa budur? Yox. Sevinmişdir. Anar axtarırıq. Anar bizi qoyub qaç. İndi fikir verdim, o biri qutularda, yeşiklərdə, qapılarda şey yoxdur, arılar yoxdur, yatıblar. Bayağı ki açdığımız qutuda indi qapıda növbədir. Nə növbədir? Arılar keçmək istəyir içəri. Arılar içəri keçmək istəyir, bunlar yatıblar. Hansın ki ağzını açmışıq? Orada arılar var. Qaçan arılar. Ayaqa, olur mu ki bu yeşiğin arısı bu yeşiyə keçə bilər? Yox. Demirəm, onların özlərinin gözləyiciləri var. Hər yeşiğin, hətta bir həyətdə yaşasalar belə, hər yeşiğin öz arıları var, öz sakinləri var, öz keşikçiləri var, öz anaları var. Uşaqlar hər dəfə bal olduqca, süfrəyə bal qoyduqca, babaya təşəkkür edirik. Allah'a şükür edirik, babaya təşəkkür edirik. Sağ olun. Hər il bizim beton balımız olur. Maşallah. Görün necə şanslı nəvələrsiz ki, ləma. Xalis bal yiyirsiniz. Babanız sizin üçün bu əziyyəti çəkir, siz də xalis bal yiyirsiniz. Allah babamızın canını sağ eləsin. Başımızın üstündən çox olun, sağ olun. Halalınız olsun. Baba nə üçündür? Baba da onun ötərindir ki, elənçi işlərlə qoca vaxtında məşğul olsun. Bir də bugün Göranboy rayonunun Qaradağlı kəndində belə gözəl bir hava var ki, babamızın bal yeşikləri məhləsində. Allah nənəmizin də babamızın da canını sağ eləsin. Xalis qıdalarla həmişə nəvələrini təmin edirlər. Borcumuz erkək arıdır. Onlar da ölməz arıdır. Onlar? O da uzat yeyənlərdir. Bir də burada var. Ben saçtım. Burada? Axır ki biri saçtı məni. Bunu bax, o şirdən az təzə görmüş. Amma hələ çox yandırmadı. Ya bəlkə də paltarın üstəndir, bilmirəm. Mən qara geyinmişəm. Aralar yəqin ki qaraya qonmur. Qara gül olmur axı ona görə. Ləsafət bibimizə təşəkkür edirik. Maşallah. Allah canını sağ eləsin. Sağ olun. Balaların toyunda, xeyir günündə inşallah həmişə qulluq eləyəsən. Neçə günlərdir? Qaçın ağrı vuracaq indi sizə. Biri saçdı ayaqa, elə çox ağrımadı. Yəni incitmədi. Anar budur bax. Ay, tapdıq. Bir baxın bir. Digərlərinə nisbətən çox böyükdür. Hələ bu. Tapdıq. Ayaqa, elə bil anarıya yaxınlaşdanda bu bir sarılar daha çox. Hamısı bax, yol verir. Yol verir. Gəzdi sənə yol verir. Baba, bu gəzənə görsən. Görünür abi. Bir fikir verildi. Bax, o haradan gələndə elə bil ki, ona yol verirlər, keçsin. Görürsən, o nəyə nəzarət eləyir? Bax, indi gözür, nəzarət eləyir. Ya onu biz bilmirik də, onu, o sirrəri biz bilmirik. Onu nə bilim indi, bunu da fikri nədir, onu nə eləmək istəyir, amma gözür, hərlənir. Bax, özü də haraya keçsə, orada aralanırlar ki, gəl keç. Ona yol verirlər. Hə, yol verirlər. Bu çox maraqlıdır. Göstərir o? Hə, anarının qanadları daha iridir. Quyruğunda sarı xətlər yoxdur. Arxa hissə birə uzun olur. Arxası uzundur, sarı xətlər. Ayaqa, bəs yaxşı. İndi birdən işte oldu ki, bir yeşikdəki ana arı məhv oldu. Məhv olanda? Nə olur onda? Burada qoyulan o yumurtalıqdır, yumurtalar deyil, arına.
Ondan ana memesi çekirlər. Bir neçə dənə. Onu da bu 20 bir günə nəyə belə çıxır. Onu da çıxdıqdan sonra əgər xoşlarına gəlir, saxlayırlar. Ana arı... Nasıl xoşuna gəlməsə, onu bu arılar qəbul etmir, məhv eləyirlər. Hansı ki xoşlarına gəlir, onu qəbul edirlər. Bu deyiqə mənsin. Keçdi arxaya. Bəs ayaqa. O tərəfə getdi. Hə, arxaya. Ana arı çölə həyətə işləməyə getmir, hə? O yeşikdə qalır. Yox, ana arı getmir. Ana arı yalnız arıların çoxalması üçündür. Bu tərəfə gəldi. Hə. Təbəs, nə var? Bəsdir, gördü. Ana arı yeşikdə qalır, hə, ayaqa? Hə, bir də eləsə baxardın ki, tanıyasın arı, ana arı nədir? Tanıdıq. Allah canını sağ eləsin ayda. Gördük anarını. Digərlərindən fərqlidir. Fərqlidir, uzundur, uçmur, həmişə içəridə olur. Bu biraz bu il olan anadır, birinci il. Körpədir, ona görə xırdadır. Hə, o digərlərin. Öbürləri ikili olanlar iri olur. Anarı neçə il yaşayır ayaqa? Anarı 2 ildən bir dəyişilsə yaşadır. 3 il, 4 il yaşayanlar var. Amma bu işçi arılar İşçilər 20-21 gün yaşayır, o da iş vaxtı yaşayır, enerji çox olan vaxtı, tez məhv olur. Amma qalan vaxtlar küçdə baxırsan ki, 2-3 ay güz sezonunda yaşayırlar yaza qədər. Yəni onların enerji çox itirdiklərinə görə dışarılar az yaşayır. Onu da əvəz edir. Ana yeni məmələr təşkil edir, qurt qoyur. İşçarlar. 20 gündən bir? 20. İşçarlar yenilənir. 20 gün. Təxmini bir neçə gündən sonra qalır. İşçarlar çıxır. Əvəz olunur da. Bax, belə bu da bizim arı. Arı ilə maraqlanırdınız. Sağ ol. Maraqlan. Yağış yağır. Arılar hamısı içəridə oluşur. Allah canını sağ eləsin ayağa. Sağ ol. Sayəndə şüfrəmizdə. Baxıram arı. Həvəskarsınız, baxasınız, görək. Arı ailəsi necə olur? Başında var. Tərpənmə keçəcək. Baxıram demək, belə yoyucə diləmi maraqlıdır, sağ ol. Saçına ilişib yazıq. Mama, vurma. Yox, vurmadan telefonu. Saçına ilişib, uça bilmək. Nəyi vurasın, arını? Yüzünü uzaqlaşdır. Bu dəqiqə içinə girdi saçın. Ay Allah. Eləmə elə. Nəyə gir? Dur, adi. Başımın içindədir. Həqi. Dur. Qorxmaz. Uça bilmir, ay bebe, gördün. Getdi, gəl. Çox sağ ol, ay baba. Əllərinə, qollarına sağ ol. Sağ olun, siz də sağ olun. Allah canı sağ olun. Az da olsa maraqlandınız, sağ olun. Sayənizdə, süfrəmizdə hər gün bal var. Müxtəlif növ ballar var süfrəmizdə. Oğlum, nə sual yürsəniz mən deyərəm, ancaq arı haqqında işləyirsən. Neçə sutqalarla danış, qutarası deyir. Çünki bunun o qədər sirrləri var ki. Bilinməz sirrləri var ki. Mən özüm heç bunun sirrlərini çoxundan başa çıxa bilmirəm, düzü nə düz. Amma baxdıqca, gördükcə həvəsiyirəm. Bir gün arını açdım ki, bir dənə belə yumru mum var. Mum var, dedim, bu nədir, neysə, ramkaları götürdüm, o mumu belə kopartdım içindən balaca bir sıçan. Sıçan düşüb oraya, orada hərəkət edir, onu öldürüblər. İndi yeşiyin ağzından sığışmayır, çıxartmayırlar. Onu tutub orada üstünü mumlayırlar. O mum elə mumluyurlar, o mumun içində tə o xarab olası deyir. Xarab olmur, eləcə də durur. Yəni elə başa düşdüm ki, bu pis iyi verməsin deyinə onu tutub mumyalayırlar. Əlacları olmayıb, çıxara bilməyiblər. Qapıdan keçməyib. Hə, ağzından çıxara bilməyib, gücləri olmayıb çıxarsın. Onun üstünü tutub mumyalayırlar. Ki içəri pis qoxu verməsin. Pis qoxu verməsin. Mən elə başa düşürüm, onlar indi mana elə biz elə düşündük qoxu verməsin. Onlar çıxartmadığına görə tutub onun üstünü mumyalayıb. Mana da interes oldu ki, nə bu? Gördük
gördün, onun şuuruna bak ki, bunu mumyalamak lazımdı. Yani bunu herhalde işitmişik ki, çox yerde o vaxtları müəyyən məşhur adamlarını mumyalayıb saxlayırlar da. Mumyalayanda onu təmiz mumla da diləyəndə, oraya hava keçmədiyinə görə uzun müddət qalır. O sıçanın meydi də uzun müddət ola bilsin, bəlkə də bir il parayla olub, eləcə də qalıb orada. Dəyişilmiyor. Yox, heç bir dəyişirlik yoxdur. Elə bil təzəcək. Təmiz mum yalayıb üstünü. Çıxartdım, turladım. İndi onun üçün deyirəm, belə çox sirrləri mən görürəm, amma deyirəm ki, maraqlı bir ailədir, ara ailəsi. Başqa hatta həşərətlərə nisbətən bunlar daha aktifdirlər. Amma qarışqalarda da var, qarışqa ailələrdə var. Bunların ki, O insanlara o kadar xeyir veren ailə deyil. Ara ailəsi insanlara xeyir verdiyinə görə insanlar onu saxlayır. İstifadə edir məhsullarından. Belə. Sualınız var deyil. Necə möcüzəvi bir həqiqətən canlıdır ki, Quranda da ara ailəsi var. Doğrudan da elə bayaqdan göstərdiyin hamısı ayaqa möcüzədir. Elə o arının balının bal kimi şipşirin olması. Hava isti olanda bunlarda bir zat var. Mən də ona da baxıram. Baxırsan ki, elə bir içəridə bir kondisioner düzəldirlər. Necə ayaqa? Necə? Bu ramkaların üzərində şahmat fasonu düzülüb hamısı qanadını çırpır. İçəridə. Çöl tərəv ağzında da yenə də belə şahmat fasonu durub, o da çırpır. Sonra belə gətirdim, klyonkanı belə qoyuram. Baxıram, içəridən hava ilə gedir. Elə bil, içərinin havasını çölə verir. İçəridən onlar vurur. Çöldən onlar qanadından çəkir. Arxa tərəfə qoyuram, klyonka geriyə doğru. Qava tərəfə qoyuram, yenə də geriyə doğru. Görürəm ki, arının ağzından bərk hava çıxır, isti hava. Çox maraqlı. Onun yəni istiliyini, qarşısını elə əli kondisioner kimi düzəldir, ya ventilyator kimi. İçərinin havasını soyuqladırlar, istiliyini. Ayqa, o dediniz ki, ananı necə qoruyub aparırlar, belə ananı yumuşub. Ananı nə vaxtı da, yerləri sıx olduqda, beçə deyirlər də, beçə verir arı. Ana özü, ya da ki, o yaranan təzə ana, ikinci ana. İkisindən biri. Ən çox gedən buralarda ana arı. Elə çıxır arının qabağında belə müəyyən səs verir, hərəkət edir ki, mənlə kim gedər. İçəridə bir qrup, kim ki ondan gedir. Çıxırlar onunla barabar. Orada kəşfiyyat var. Kəşfiyyatlar qabaqca gedir, haraya qovmaq lazımdır. Gedir, gəlir kəşfiyyat. Nihara münasib yerdir. İyili ağaçlara ən çox məskən salmırlar. Gəlirlər ağaçlara məskən salır orada. Toplaşırlar anarının üstünə yekə bir koma. Top əmələ gəlir. Təbii olaraq yaradılır. Ağacın üstündə top əmələ gəlir. Yumru. Bunu da insanlar bildikdə gedir onu tutur, yeşiklizə yeşiyə qoyur. Yeni bir arı ailəsi düzəldir. Maraqlıdır da onlar elə, ona görə deyirəm. Bu oldu ki, elə-elə yeni arı yeşikləri yaranır. Ona indi hamısı elə olur. Bir zat vaxtı arıçı bilir ki, artıq bu bölünmə üzrədir. Özü bölür. Onun özü arıçı. Necə sakitləşdilər? Yağış biraz yağdı. Yazıq arıların gündə olur. Anarını gördüyü ateş. O təzə ana arı idi. Bu deyil, tapdım. İrisi burada bu iridir, bax. Ay Allah, hanı görmür. Hanı? Bayaq ki yeşikdəki ana arıdan bu təzə balacaydı. Daha böyükdür. Bu 2 illik olar, 3 illik. Yazmışam, bir dəftərdə hər bir arının anası nə vaxt yaranır. Arının yeşik nömrə var. Nömrəsinə yazıram. İndi o nə vaxt yaranıb, indi bir il, iki il yaşayır, ondan sonra dəyişmək mümkündür. Ya özləri dəyişir, ya da istəsən özləri dəyişir. Gördün anarını. Yəni burada bir dənə erkək arı yoxdur. Payıza dönür deyə? Payıza olanda onu ləv edirlər.
Bu da bir neter bağır Eczadı yakından. Gördüğün an arıyı. Güzel oldu ya, geçmeyen de görüyorum. Bu değil mi Aga? Evet bak. Elini vur elinde sanırım. Bu da ortada bak. Yavaş yavaş. Dur bak yedirin. Aha, hamısı tutmuştu. Ana arını müdafiye. Letafet. Letafet daha yakışı bilir hamısının sırrını. Bu balığın dadı bir başqadır. Ayaqa, halis olmağından dəlavə, uşaqlar üçün, bizim ailə üçün dadı bir başqadır. Çünki babanın əllərindən süzülən baldır. Çox olun. Allah canınızı sağ eləsin. Allah sizi başımızın üstünə əsi eləməsin. Çox sağ olun. Bir də bir başqadır ona görə ki, ağam uzun illər kimya-biologiya müəllimi işləyib. Çox uzun illər. Digər arıçıların bilmədiyi çox şeyi babam bilir. Daha bəli, mükəmməl bilir, daha dəqiq burada bilir. Burada çoxalmaq üçün, bax bu zatdır, yuvalarıdır. Yuvada olan get-gedə vaxt gəldikcə çıxırlar da bu işçarlarındır. Bu işçarların yuvalarıdır. Onların içində arılar var. Bunları arılar var. Yumurtalar var. Bunların erkək arılar, bunlardan hündür olur zatları. Qoyduqları yuva. Bilirsən ki, buradan erkək arı çıxacaq. Ana arının qoyduğu, ana məməsi deyirlər. O illa verə olur bir-birə. O səhv hiss edirsən ki, bu ana, ana üçün, ana. Bir ramkada bal diyorlar. Bal idi, hamısı qaymaqlayıblar. Artıq mən də sirrini bilirəm yavaş-yavaş. Bu yeşikdəki bal digər yeşikdən daha çoxdur ayaqa. Hədəni bu onun üçün açdım ki bu zadın yemi çoxdur. Heç bunu buna bax. Maşallah. Bu hamısı baldır. Harada bir 2-3 kilo zad var. 2-3 kilo bal. Bal hə. Daha aşağısı 2 kilo var. Maşallah, maşallah. Bu deyib bu fondur. Hazırlayır işte yemi. Çok maraqlıdır, çok möcüzəlidir. Yaradana şükür olsun. Allah canınızı sağ eləsin. Sayənizdə görürük ayaqa. Görürsən, bu da. Bunun yemi daha çox. İndi Rəsul, gəl bura Rəsul. O səhər-səhər ləzzətdən yediyin arı, babanın arısı. İşləyən arılar, nə gözəl, nə gözəl. Nə gözəl, nə qəşəng, qudurum. Bu feyman olacaq. Onu da qaldırın, baxaq. Aman altta, belə rəmxalarda ola. Bak. O, buna təzə rəmxalarda. Təzə rəmxalarda, onu bir al. Təzədir bu, bak. Çamsınmaz. Bak, belə onunla belə bir... Bunda da bala var. Sen gedir. Bala? Deyil. Şörpələr çıxır. Şörpələr var. Əgər körpələrin, uydu, bolla, bolla. Bağı olan camkanı kəsmək olmadı. İşləyən arılar, işləyən. Bunda da bala var. Uydu, bax, ən çox uzunlaydı. Balası olan camkanı kəsmək olmadı. Bala olan camkanı kəsmək olmaz. Bunu qoyaydan sonra. Yaxşı, yaxşı. Ay. Tüflə, tüflə. Tüflədim. Tüflədim. Mən qaçdım bala. Yoxsa qoydum ora. Al lefafet. Qoy məndə. Əliyim üstə. Əliyim, hə. Sən qoyun da, ay bax, baldız. Baldız, qoyun. Səhərdən mən qorudum, arılar məni satmadı. Mən də sən qoruyum. Hə? Ay baldız, baldız. Mənim əziz baldızım. Allah səni də canını sağ eləsin, vuracaq səni. Burası deyir. Gəl, gəl. Başında var. Bebeğin başında. Bir iki dənə. Bu nə ordu? Siz özün gəlib qoyardın da nə olur? Bunlar içi baldır. Bunlar baldır.
Aha. Bunlar bal. Ama bak bu sarı görkemler var. Bak bunlar çiçek tozlardı. Bak bak bak. Sarı o da bir başka. Bir rengi elələri yaxşı deyin Azad ilə. O birer qaradır, qara da zaftdır. Çiçək tozunu arı nə üçün istifadə edir? Ay. Nə var? Arı çiçəyini toxuş çiçəyi. Bizim bak bu üzündə yoxdur bax. Bu üzündə. Bak bunun üzünü qaymaqlayır. Toxumaq. Hə, özlərinə qışa saxlayır. Özlərinə qışa saxlayır. Şimdi bu da. Nə deyir? Ya mən axırda səni saxdım. Hani hiç bilinmesi yoktu. Parasını vur, bir yanını uzat göre. Puranı vur, puranı kızartır. Baba puranı da yoktu. Puranı yoktu bu duranı. He, çıkardı. He, bak beni sancan arının tikanı. İğnesi. İğnesi. Boynumda kalıp görürüm nəsə batır, bilmirəm nədir. Onu bak, iğnesi odur bak. Ne de geçek durur. En vacib məqamdır hal-hazırda. Ya Allah'ın adına. Arının şanının kəsilməsi, ayaqa. Bəlkə də çoxları balı yediği zaman düşünürlər ki, görəsən bu bal necə çıxarılır ramkadan, necə verilir insanlara. Valla ramkanı maşını var da, bal süzən maşını. Ona var 2 ramkalıq, 3 ramka, 4 ramkalıq var. Qoy fıranır, bal oradan çıxır zada dəyir, tökülür. Boşqanın dibine. Maşınla mı? Maşınla da. Onunla çekilir. Ama öyle böyle kesilip istifade edilmek mümkündür de. Şan hayırlı. Ay baba indi kes de. Ne olur bakma. Koy desinler kes mi de kes. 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 Ya Allah'ın adı kes. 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 Sen eli kes. Dayanay baba. Aa. Şekil. Bu balın yüzünün kaymağıdır. Başa çıxdım, söhbət nədən gedir? Yani bunu maşında süzəndə gərək bu yüzü alınsın ki, o altındakı bal maşın xaric çıxsın. Olunsun, çıxsın. Əsl bal, demək bu altda qalan baldır. Ha, o baldır, bu onun qaymağıdır. Baba. Ne güzeldi. Ne güzeldi. İnsanın ağzını istiyor. Allah canınızı sağ eləsin. Sağ olun. Ayaka sizin sayenizde. Kesim. He kes kes kes. Bize verebilirsin. Vereceğim de be. Kime vereceğim he. Ne güzel. Rahatladım he. Rahatladın nedir? Rahatlamak videosu da eledim. Gördün neydi o? Ne daha zor? Bu da benim yediğim balon hazırlanması. Al aldı seni. Babamın sayesinde. Allah babamızın canını sağ eləsin. Kamil Allah canını amin. Sağ eləsin. Görə ne güzel eləməsin. Belə bal kəlsin. Amin, amin. Kimin belə babası var? Kimin belə nənə babası var? İnsan yemək istəyir indi xart-xart. Kesin onu kesin. Mən kesmirəm. Hə, ayda, mən belə götürmək istəyirəm. Hə, götür bunun çiğnə. Bunun öz ləzzəti var. Ay, Allah sizin canınızı o. Sağ eləsin. Niyə kesdin? Yox, bura çəkmə eləmən. Lazım, görməkiş. Bəh, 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 bəh. Çox gözəl. Ay, xəlis bal belə olur. Xalis bal. Belə balla çayı biz hər gün istifadə edirik. Kamil müəllimin sayəsində. Allah canınızı sağ eləsin, ayma. Allah sizi bizim başımızın üstünə əksik eləməsin. Təbii boldan yeyirəm.
Ağamla bir yerde nəvələrinizin, nəticələrinizin Anam. Toyunu görəsiniz. Çox sağ olun. İnşallah. Sizi həmişə şəhərləyəm. Canınız sağ olsun. Bu nə tər gözəl boldu. Dünyada ən yaşlı yediyim boldu. Nəfəs alırıq bizdən. Dünyada çayla. İçirsən sağ da verim çayla. Hər gün yediyim boldu. Amma bilmirdin ki, bu bal necə istehsal olunur, necə bax gətirilir, kəsilir. Bal xarıyıb, bu bizim keçənki balımızdır, xarıyıb. Bəs deyirlər ki, xarıyan bal güya xalis olmurmuş. Yəni bu düzdürmü? Amma biz bilirik ki, bu həyətimizin balıdır və xalis baldır. O tam xarramıyıb, bilirsən ətlərdir. Xarrama olduğu üçün, əgər qatacaq olsa qarışıq. O içərisində yumru-yumru. Bərk mürəbbə çaşdırılmış yumru şeylər olur da sarik. Amma bu elə bir çərə yağ kimidir. Elədir. Yağ kimi. Ağzına alırsan o sonra əriyir gedir. Əlavə bir zat qalmır da bu xəlis balı. Qalır, qalır. Ərimiş yağ kimi. Ərimiş yağ kimidir da elə. Dəndəndir bax. Ha. Mütləq özdəkin xarramanın da müəyyən ağaclardan alınan məhsullardan eləsi var xarramır. Eləsi var ki, acı semişka balı tez bir vaxtda xarıyır, bərkiyir. Yəni ki, əgər düşünürsünüz ki, bal xarıyıbsa xalis deyil, xeyir, elə deyil. Əgər içi daşdaşmayıbsa, xalis aha, baldır. Daşdaşmır, bərkimirsə də xalisdir. Bilə bil, ərimiş yağ kimidir. Ərimiş yağ bərkimir biləz. Bu da onun kimi. Elə bu da ərik yağ kimidir. Alırsan ağızdan, o saat bilim bilir. Eləcə əriyir. Mən bütün nəvələrim, can sağlardır, deyirəm. Arz edirəm ki, nəvələr babalarının bu balından yaxşı istifadə eləsinlər. Amin. Allah canını sağ olsun. Canları sağ olsun. Böyüsünlər, böyük qızlar, böyük oğlanlar olsun. Oxusunlar, ali təhsil alsınlar. Yaxşı vəzifələrdə işləsinlər. Sağ ol, ay baba. Allah canını sağ olsun. Mən də nəvələrimə arzu edirəm. Amin, Allah, amin. Allah şüfrənizi bol eləsin, canınızı sağ eləsin. Sağ olun, sağ olun. Həmişə nənələr... babalar nəvələrini ən çox istəyən olurlar. Həmişə deyirlər ki, nəvən olsun, bilərsən nəvə necə şirindir. Deyirlər ki, evlatdan nəvə, zaten mən deyirəm, nə oldu evlatdan nəvə? İndi baxıram ki, mən uşaqların üzündən öpürdüm, amma bunların hamısının üzündən öpürəm. Nəvələr şirin olur. Nəvə şirin olarmış hər gün. Buna bax, bu şirin nəvədir. O üstə gəl iki qat şirindir, da adı Lətfədir. Bunun üçün. Bu özünüz istədir. İki lətfələr. Nənəzin adını daşıyır. Sağ olun. Sağ olun. Allah canınıza sağ olun. Həmişə belə şən süfrələrimiz olsun. Gəlin yeyin ki. Nənə ilə baba da sevinsin. Amin. Allah canınızı sağ olasın. Və bunlar gedəndən sonra da qayıt edəcək kimdir? Bundan sonra mən burada yaşamaq istəyirəm. Bu nə çox gözəl balıdır. Sənə canları sağ olsun. Biz də həmişə gedək, onlar da gəlsinlər. Xoşbəxt yaşasınlar. Evlatlarının barını yesin. İstifadə nədir? Hər gün çayını yiyəcəm. İzləyicilərim, çox salih izləyicilərim. Həqiqətən çox dəyərli xanım, xatın izləyicilərim. Kamil müəllimin sayəsində bugün balın ramkadan kəsilməsinə qədər gördülər. Allah canınızı sağ eləsin. Sağ olsun. Dinləyicilər də sağ olsun. İşidənlər də sağ olsun. Görənlər də sağ olsunlar. Siz də sağ olun. Bizi yad edib gəldiyinizə görə siz də sağ olun. Canınız sağ olsun. Ara bir həm gəlin. Yox, ara bir yoxdur. Ayda bir dəfə. Olar. Ayda? Her ay. Hə. Ha, canım sağ olsun. Olar. Yes. Olar, her ay gəl. Dərslərimi yaxşı oxu, olar. Aha. Dərslərini yaxşı oxusam. Elə mən elə də dərslərimi yaxşı oxuyacam ki, bura gəlin.